Mənə 2-3 dəfə çıxardır yoldan. Ha, burada təmir gedir. Ona görə mən soxur quruntamaya. Buradan düzdür gedə bilərəm, deyə mən. Ay, içinə, buna bax ya. Gedə bilərdim düzəyə. Hay dədən, nənəm vay Allah. Düz gedirdim də mən niyə? Camaat döndü, mən də döndüm. Nə var? Düz yola çıxdım. Kakolyeva deyən görək. Zibilə saldım məni sən. Nətər məni saldı kəndin. Niyə birə çıxartdı bizi yoldan? Başa çammədim ki. Görürsünüz, belə şeylər də olur. Bax, xəritə mənə 50 dəfə dedi ki, sənə bu yolu tövsiyə edirəm, bura gir. At qaz elədim, at qaz elədim. Nədənsə dirəşdi. Gəldim bura çatanda, yol o qədər daraldı. Uzaqdan siz də gördünüz ki, elə birdim hamısı sağa dönür. Mən sağı tutdum, gördüm düzünə açıqdı, solumda da maşın var idi. Gəldi, saldı mənə gic-gicə yerlərə. Buradan naprava, buradan naprava. Nə deyir belə? Ay, estağfurullah. Через 600 метров поверните направо. Mən burada nə gəzirəm axı? Girməməliydim uşaqlar, mən bura girməməliydim. Ha, belə olur da, bax xəritə adamı çaşdırır, gəl soxur sən gic-gicə yerlərə. Saldım əlində quruntavoyları, gedirdim də düzük yox. Mən nə bilim, burada fura yolu var, yoxdur. Gəyib girərəm gic-gicə yerlərə. 1 kilometr getməliyəm. Yəni nəsə, bu yoldan da şey olmasa, bu yol Ağustos aparırım. Deyəm dəqiqə. Lomza yolu deyə bu. Aa, tez elə də sən də. Düşdüm bunu dalıyacaq. Stop, stop, stop da nə deyirəm ki? İndi özümü saldım izi biləyi. Buradan sağa verir. Sağa görüm dönməyə yol xoşuma gəlməsə qabaqdan fırlanıb abraqdan qayıdacağım. Gəyib orada körpülərdən bir yerdən fırlanaram. Burada variant yoxdur. Təzdən birləşərəm o quruntavaya. Ana yola. Buradan mən sağa verəcək ardansa. O da kəndin içidir. İnanmıram ora şey olsun. Через 400 метров поверните направо. Qoyuya başlayaq. Yox, ey qardaş, bizi səhv gətirdi xəritə, aldatdın bizi sən. Dostlar, kameramın zaryatkası qutardı, bayaqları o azdığımız yerdə
O şimdi bizi biter, fikirləşdim, yox, getməyin adı yoxdur. Təsəvvür edeyim, getdiyim qaydada bir dənə gördüm, stroyka gedir. Harca bir 5-7 kilometr getdim kamerasından sonra. Gördüm, stroyka gedir, belə boşluq var. Getdiyim kimi bizi biter, dayandım, girdim ora belə, gruntavoy palçıqa. Bir dənə boş yer tapdım, arxasını verdim ora, çıxdım, çıxdım geri. Təzdən gəldim. Çıxdım şeyə, Varşava, üzü Varşava istiqamətində, bu yolun üzü Varşava istiqamətində, belə gedən tərəfinə. Getdim qabaqda, körpüdən fırlanıb, təzdən düzəldim bu yola. Artıq məni xəritə yoldan çıxardanda dönmədim. Dedim, yox, bayaq döndüm, bəsdir. İndi hava qaralmağa doğru gedir. 80 kilometrimiz qalıb, Belastoka bir şey qalmayıb. Sadəcə bir dənə dayanıb yemək yemək lazımdır ki, çünki gecəni dayana bilməyəcək biz Litva tərəfdə. Dayanıb yemək yiyək, bir-iki şeylər də var, sudan falan da alaq ataq maşına qalsın. Ondan sonra yolumuza davam edə bilərik. Tərsdən də yol ancaq o tərəfində çıxar kafelər. Sağında var idi, burası gələk girərdim qəsəbəyə, oradan sonra çıxardım, da girmədim mən. Baxın, burada market falan da var idi, normal gəlib. Kaş yolun bu tərəfində olardı. İki bu, Allahdan xeyirlisi. Gedək, görək başımıza nə iş gəlir. Qoy kamera biraz ayətqa yıxsın, çalışacaq maraqlı yerlər olmasını seçim. Zaten bundan sonra da hava qaralır. Yəni, kestiyimiz bu gözəl yerləri görsə də bilməyəcəm sizə. Yəni, görsətsəm də belə görə bilməyəcəyiz qaranlıqdan. Ancaq asfaltı görür çünki kamera. İnşallah gedək, normal bir yer çıxar, çəkişə davam edək. Hər kəsə salam dostlar. Axşamınız xeyir olsun. Bilməm, indi siz hansı saatda izləyəsiniz, bizdə bu da gecədir. Hamı gedir, biz də gedirik. Kalınla. Bitməyən yollar silsiləsindən. Bir dənə belə, bir dənə belə, eləyə bilərsən belə. Eləyə bilərsənsə elə, eləyə bilərsən belə. Uşaqlar. Sonsuz bitməyən yoldur. Deyim ki, yorulmamışam, yalan olar, yorulmuşam. Sadəcə olaraq bir dənə Litvaya çataq deyə gedirəm. Bu nazı yol bitəndən sonra bir dənə də yüngülvari avtoban başlayacaq, haradasa bir 50-60 kilometrlik. Ondan sonra həmin avtoban düz gedəcək, bitəcək, bir dənə kruqa dirənəcək dairəyə. Dairədən də yadımda qaldığına görə sol verəcək, səhvləmirəmsə. Sol verən kimi girəcək Litvanın ərazisinə. Görüm həmin vaxtı qaçırtmasam, fikirli olmasam çəkəcəm. Getdiyin kimi yazılır Litvaniya. Riski dayandılar, gördünüz uşaqlar. Yəni, dayanmaya bilərdi. O cür qayda gedib və yenə riski ayağın tormuzu atsaydı, ona görə mən ehtiyat olsun deyə sola çəkdim. Amma çəkməmişdən əvvəl fikir verilsə, cüzgəyə həmən, ani moment cüzgəyə baxdım ki, birdən məndən arxadaş da çəkər. Yəni, onun tormuzu zəif olarmı, ya gec basarmı, ani moment gec bassa tormuzunu. O soluma çəksə mənim soluma, o gəlib məni keçəcək artıq. O mənim soluma çəksə də artıq mən qaytaracaqdım və biraz sərt basacaqdım tormuzu ki, dayana biləyim. Gördüm, yox, ani moment qərar verdim ki, yox, arxadakı çəkmədi, düzünə tormuz verdi. Mən çəkdim sola, amma ondan 2-3 maşın arxadakı maşınlar sola çəkdi. Ondan gedirsən, biri bir görürsən, deyirsə ki, istirahat vaxtı olur, dank getdiyi kimi ləm şəkildə girir parkovkaya. Nazik yol, arxada kolon gəlir, yaxşı üzbəyüz maşın gəlmirdi. Biz pullu yola girdik, görək aparatımız işləyir hələ bizim. Telefonda baxaq, tez bazar. Hə, işləyir.
qoşmuşuq hazır vəziyyətdədir. Zaten GPS-dən tutur, hazırda burada pullu yolundan getmirdi, elə 95 slotumuz nətər var etsə elə də qaldı. Orada 100 slot məndə keçən reisdən qalandı içində. Bu reisdə 150 slot pul vurmuşam. Onda yəni gör nə qədər gəlmişəm. Slovakiyadan obri maşınla, Aksorla, Adinochka ilə, Slovakiyadan aldığım maşın vardı, videonu izləyənlər bilər. O maşınla girmişəm Polşanın arasında, baxanlar bilər ki, tapa bilmirdi BP zapravkasını, bir dənə qəsəbənin içindən tapıb pul vurmuşuq. O maşından 50 zlota o maşına formit eləmişəm, o maşından gəlmişəm Belarusiya ilə Polşanın sərhədinə Brest tərəfə. Bax, polisi görürsünüz, transportdur bax bu. Transport polisidir, bax dayanıb burada. Yəni o cür qaydada gəlib çatmışam 50 zlotla ora. Sonra da mənim orada bir 10-15 zlotum qalmışdı. Bu maşını aldım, təhvil götürəndən sonra bu maşına da perafront elədim, 100 rubl, 100 zlotda ona pul qoydum. Orada mənim 100 zlot qoydum, ardısa hələ 200 neçə balansım oldu. İndi də həmən qoyduğumuz 100 lotu istifadə elədi. Varşavadan qayıtdıq, dala Lodz'a yük vurduq. Oradan da bir xeylam gəlmişik, uca artıq Polşan bu bir tərəfindəyik. Gəldiyimiz avtobanın uca şey, son hissəsidir. Təsəllə, avtoban qutarır burada, şey, yəni yol bitir. Tamamilə Polşanın ən axırdır, sərhəd tərəfində, ən belə sınır nöqtəsidir. Uca buradan yol bitir, sola gedəcək. Sərhədə doğru. Qazı buraxmışam, yavaş-yavaş axsın geçsin, hələ 800 metrimiz var. Bir də orada reski tormozları basmayaq. Onsuz da onlar da dayanacaq, kruqa girəcəklər. Yadımda qaldığı qədər burada kruq var idi. Vətdə də bunun işıqlarına var. Tok vurub öldürəcək bunu. Birleşin tez. Tez bazar gedin kalma. Burada uca Polşanın axırıdır, Litvaya girir. Polislər zatlar dayanır burada. Dəhşət çoxdur polislər. Transportdur baba. Gəldi bu cür qaydada. Qaçdıq, nə qaçdıq? Bura Litvaya yaxındır, Polşanın ən axır istiqamətidir. Polis də dayanıb orada gəlmədi. Bu belə getdiyimiz kimi ləm şəkildə Slovakiyadan ətər Polşaya girmişdiysə eyni qayda da Polşanı çıxacaq. Risk yazacaq ki, Litva. Biraz var hələ. Bu Əndravani yolla biraz davam edəcək inşallah. Gedim o kolonuna çatım, sürüdən ayrı düşməyək də uşaqlar. Onların əlindən bu cavan yaşında mən xəstəlik tapacam, bu sərhədlərin belənsə dayanmaq söhbətləri əlindən, üzmürüm. Doğrudan da bəlkə, hoppana, bəlkə kameranın o tərəfindən o qədər yəni, hiss olunmur bu dəqiqə. Kofi içib baxan kim, komputerdə YouTube açıb baxan kim, və yaxud da telefonda baxan kim. Yəni o qədər hiss olunmur ola bilsin belə həyəcan, amma inanın ki, yəni, təsəvvür edin, bütün planlar alt üst olar da bizi saxlasalar. Bütün planlar. Yəni, Belarus da problemdir, Rus da vəbşə problemi yoxdur. Dayananda, hə, söhbət ora bura, baxır sənət, sönət, biraz kontrol. Amma burada konkret səni
pasportuna qədər şmanavat eləyir ki, oturur sayır vizavın günlərini, ki, nə vaxt girmişsən, nə vaxt çıxmışsan, tamam olub, tamam olmayıb, başlaşırsın. Yəni, dəhşət vaxt alır da. Bizim də bunlara sərf eləyəsə heç vaxtımız yoxdur uşaqlar, heç. Ötdə də var, bunlar nə yaman toğumuzdadılar. Belə də ratarı çəkirlər reski. Ratarda da hər maşının arxa işığı yanmır, tormuzu yanmır yəni stopu. Burada belə hətta bir yanacağımızın da sarı işığı yandı. Dörd kilometrimiz qalıb, görər və yəqin ki, heç görər. Sonuncu rampalar idi keçdi, yoxsa sərhədə daxil oluruq uşaqlar. Litvanın ağzıdır. Ancaq buralar gedir. Səhv eləm buranı qışda gəlmək nə idi, ay Allah. Bura qar idi da, qarba təkər qarı deşə-deşə bütün parkovkalar zanit idi, bütün hamı dayanmışdı, heç kəs sürmürdü. Biz də gecə ilə buranı çıxmalıyıq deyə. Hayda, biz zülümlə gedirdim buranı, biz zülümlə gedirdim. Yüküm də var idi, yaxşı yüküm var idi, boşdur idi. Ağır maşınla belə basa-basa, yeri dağda-dağda qarı gedir. Oy, oydur, əviz istəyəndə, yəni dəhşət soyuq hava var idi. İndi rahatdır, indi duman yox, qar yox, tufan yox. Yəni, hər şey yaxşıdır. İtinə dəyə çıxdı, qabağımıza. Deməli, dostumdur, Belarus dostumdur. Narahatdır, bayaqçı polisə görə onunla danışanda, o bayaqçı polis bizi görəndə. İstəyirəm ona bir təşəkkür edeyim, rus dilində deyim ki, qoy, ailəsi də bizi izləyir Belarusiyada, baxanda başa düşsünlər. Qoy, görüm, nə yazı belə? Хорошо, kardeş, давай. Хорошего тебя, хорошей дороги. Будь как тень, будь, брат, незаметен. Для всех, иншалла, брат. Спасибо, Фил, спасибо, брат. Спокойной ночи, тебе хорошего отдыха. Да, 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 обязательно созвонимся. Я тебе ночью доеду, я тебе напишу, брат. Давай, джезан хейра, гардаш.
Это наш товарищ Филипп. Наш товарищ, но мой брат. Я его уважаю как старшего брата. Да и он относится ко мне как к младшему брату. Я ему научил на азербайджанском смысле общаться, как наши азербайджанцы обращаются, Гагашем. И он меня Гагашем называет. Он, когда я бываю на дороге, за рулем, он всегда беспокоится за меня, звонит, интересуется. Он один из близких моих друзей, те, которые именно интересуются мною, когда я бываю за рулем, когда я бываю в опасности, и когда ночами не сплю, еду. Есть некоторые люди, те, которые звонят раз в два дня, но Филипп не такой. Я ему коротко Фил называю, а Фил на азербайджанском. Я даже не обращал внимания, что на азербайджанском Фил — это слон. Он мне говорит, что ты меня слоном называешь, да? Я знаю, что Фил — это слон означает. Я ему говорю, что Фил... Я тебе Фил говорю, там и смягченный. А у нас Фил просто твердо говорится слону. Так что ты... Я тебя приветствую, брата, с такой дальней дороги. Мы доезжаем до Августаса. Я тебя уважаю, брат. Спасибо тебе за все. Иншаллах, чтоб наши с тобой отношения, наша с тобой дружба длилась долго. Вплоть до такой степени, что семья наша, даже они дружили. Хотел просто в эфире сказать, поблагодарить просто тебя, брат. Поблагодарить. Спасибо тебе, брат, большое. Sürüyət çatmaq lazımdır, sürüdən dələ qalmaq lazımdır. Arxadaş da diriyib ki, amandır, birdən məni qaçırdılar, elə bir dostum qovumumdur. Nəsə sənətləri səhvdir ha bu da. Gəlir nə gəlir, hep bilir. Radar var burada, amma biz neçə gedirik, salaq sürət 80-ə. Dostlar, tam sərhədin ağzındayıq. Sərhədə bir şey qalmadı. 2-3 kilometr yolumuz qalıb. 2 kilometr zat, 3 kilometr belə. Reski yazacaq. Republic Litvania. Gəlin bunlara çatın. Uşaqlar. Əməlli başlı atrasiyon yaşayır. Oy, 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 oy. Buna favoritlər belə. Uça-uça girirlər. Mən də dallarıyca qazlanıram. Zigzag, zigzag, zigzag. Bunlar boşdular, nədirlər, belə kiçib girirlər pavorota bu furalar. Bu cisternalar. Bu lənbər verir, bu içində mayəsi bunun belə-belə oynayır. Qoyublar üstünə. Hər yerdə TX polisdir. Heç kim heç kəsdən dala qalmır burada. Elə sıranın kolonu düzəldirlər hər öz sürətinə uyğun olaraq. Basır gedir. O avtobanda, o 30 km avtobanda hamı sürətini tənzimləyir gedəsi adamlarla. Biz də 5-6-sını keçdik. Bu cisterna gedirdi yaman. Mən də bu gəldi keçdi. İndi qoşuldum buna. Bayaqlar meşəlikdə arxamca gələn maşındı. İndi mən düşmüşəm onu dalınca. Sürür də kişinin oğlanı. Sürürsə yaxşıdır. Litvan girişidir. Polşanın çıxışıdır. Nə o tərəf baxır yola, nə bu tərəf baxır yola.
Ama böyle alttan alt düşer düşer kalmaman gerekmeliyim burada. İşte o kadar dardı ki, sen de powerhot'da prinsipin senden metre yarım o tarafa çıkardı önceden asıl olarak. Dar yerdi buralar. Hadi koş. Burada polis dayanır çok var. Yaxşı prinsipimizin stoykalarında taxtalar var. Yəni yükümüz paletdədir, bağlamamışam. Ağır paletlərdir deyə onun bağlamağın mənası yoxdur. Yəni bağladığım remenlərim çoxdur, remenlərim var əslində. Biz onu bağlasaydım, yəni remen boşalacaqdı. Bildiniz nə? Bu lənbərlərdə remen boşalacaq, məntiqsiz olacaq onu bağlamaq. Amma yük tərpənməyəcək yerindən. Şu, sərədin ağzındayıq. Burada da biraz polis-molis olacaq. Özümüz bir yanayı kameramızı görməsindən deməsin. Neyinir bu, kayıfda da bu, çəkiliş eləyir, sərhədi falan. Ona görə də saxlaya bilər. Bizim patpresimiz çox böyükdür, içərisi həmən görsənir. Burada sürət falan, bak Litva'ya giririk. Son 100 metr. Baxın, ve burada yazdım. Litvanya Respublika. Söv, girdi Litva'ya. Şimdi bunların polisleri zaten. Burada gəlindir bunlardan aralar. Sürək. Dostlar, gəldik burada. Litvanya girişində yol pulumuzu ödədik. Qabağı verilir, yaxşısı. Yol pulunu ödədik. 13 euro. Şeyi götürək çıxaq. Burada elə bir sətədir, sutkalıqdır da. Bir sutkasını ödəyirsən. Bir sutkası 13 eurodur. Litvada böyük maşınların hərəkəti. Çıxdıq buradan da yola. Davam. Qamət Mariampol. Mariampola bizim nə qədər yolumuz? 30 kilometr yolumuz var. Litvanın da dar yollarını atdan düşə. Yəni dəyişən bir şey yoxdur. Beton bir yoldur, onunla da dar yolla gedəcəyik inşallah. Məsədim yaxşı gəldi ya. Doğrudan da yaxşı gəldi. Oynaya atlana atlana gəldik çıxdıq. Bizdən Yaşıqa yazır, hə söndü. Litvan yolu bax belədir, ortada qırmızı şeylər atlar olur belə. Tapdalanmamaq üçün. İnteresli bir şeylər. Mən də corabsızam, tapçıqa ilə maşın sürürəm. Ümumiyyətlə maşında əhqabı ilə gəzmirəm. O tərəfə əhqabı ilə çıxmıram. Sürətimiz azaldı, sürəti yetmişdi. Hə. Əhqabı ilə gəzmirəm deyə tapçıqa ilə idim. Tapçıqa ilə düşdüm, getdim, aldım. Gələndə də maşının qabağında su var idi yerdə. Palçıq. Nə tər tapdaladımsa sağ ayağımdan çıxdım, sol ayağıma da su dəydi bir şey ki. Radar, radar görsədir, hər yerdə radar var, amma görsətmir ki, burada da padznak var. Qaymayı olsa neyəcəyik biz, hara dönəcəyik? Qabaqda dayanan polisdir görəsən. Neysə, gedək. Girdik şəhərin içinə də. Əməlli şəhərin içindən gedir ya uşaqlar. Oy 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 oy
şəhərin içində belə girməməli idim axı, belə bu ləm şəkildə girməməli idim mən bura. Qardaş, bu məni konkret aparır şeyin içində. Konkret şəhər, adı yani qırmızıdır. Konkret şəhərin içində aparır məni. Vallahi daha gəlmişik, gedəcəm. Qabaqdan da gələn deyəsən polisdir. Əməlli başda şəhərin mərkəzində gəlir ya. Heç mən bu yerə gəlib girməmişdim, asıl deyim. Vallahi bulvarla gəlir ya əməlli başda. Dön gələk, qaqoy turistlər. Əməlli başda girmişik şəhərin içində. Konkret şəhərin içində ya uşaqlar. Manc, manc, bu haradayıq biz belə? Yan görə ya qardaş, hara gəldik? Поверните направо, затем поверните налево. Əməlli başda şəhərin içində ya biz. Bura gəlməməli idik. Nəyirdi gəldi, girdi. Hesburger. Buraları tanıdım ha. Solda da magazin vardı. Cep çirir diyorum. Через 500 метров на перекрестке с круговым движением сверните на второй выезд. Ya buranı tanıdım уже все. Çok sağ ol. Soxdun məni şəhərin içinə bir abur elədin. Qabaqdakı svetofordan görsən sola var idi. Deyəsən var idi. Bu tuneli keçirik biz. Tuneldə başımız dəyməsə yaxşıdır. Bu körpü balacaydı. Biz bu yandan gəlməli idi. Əslində gəldi şəhərin içi ilə biz. Mərkəzlə. Azaldıq sürəti. Nəysə, buradan keçək. Ziyanı yoxdur. Yəni başımız dəyməsin burada qalxanda. Yaman dar da burada balacadır. Millimetrovka qoyduq ha körpüyə. Ay, nə vaxt bitəcək bu atraksiyonlar, nə vaxt bitəcək bunları? Day, yaxşı, məni boşda. Day, mən bezdim. Qardaş, belə şey olar. O gələndə bizi azdırdı, keçən videoda gördüyümüz kimi. Avtobandan çıxartdı, remont getdiyinə görə. Sonra gəldi. Harada azdıq ondan sonra? Girdi şəhərə yenə. Yadımda deyil da, bir dənə də qəsəbəyə. Buradan da biz sol getməliyik. Buradan sola. Deyə, furan yanında bir yerdə dəyənməliyik. Şu, gəldi çatdı dostlar. Allaha şükür ki, hər şey yaxşı qutardı. Salamasıqla gəldi çatdıq. İndi maşını atstoya qoyduq. Atstoya qoydum. İstirahət rejimində. Söndürək işıqları. Uşaqlar. Salamasıqla gəldi çatdı. Vallaha şükür. Litvadayıq deməli burada da sənədləşdirmə işlərimiz var. Sabahlar kalçabani olmalıdır. Onun görə mütləq şəkildə yatıb istirahət eləmək lazımdır. 700 kilometrə qədər, 700 kilometrə yaxın yol sürdüm. İndi də yatmaq vaxtıdır. Özünüzdən müğayət olun, abunə olmağı unutmayın. Yolda başımıza gələnlərdən xəbərdar olasınız. Sağ olun.